Cəbbərovlar ailəsinin üzvləri süfrə arxasına toplaşıb yaşadıkları sevincli günün yekunlarını müzakirə edir. Prezident və birinci xanımla görüşdən təəssüratlarını bölüşürlər. Əslən Laçından olan Fəridə xanımın ailəsi Xocalı faciəsindən bir neçə ay əvvəl bura gəlib. Həyat yoldaşı Azad Cəbbərov faciə zamanı şəhid olub. Özləri uzun illər övladları və digər ailə üzvləri ilə birgə müxtəlif bölgələrdə məskunlaşıblar. Təsəvvür edilməyəcək dərəcədə çətin şəraitdə yaşamalı olublar. Mən də həmin gecə orada olmuşam, orada ikinci qrup əlil olmuşam. İki körpə uşaqların böyük oğlum, 2 yaşı tamam deyildi. Atasının itkin, o şəhid olduğundan 2 gün sonra 2 yaş tamam olub. Kiçik evladım 9 aylıq idi oradan çıxanda. Laçın rayonundan gələndə dənizin qırağında bu mayak var. Orada istirahət zonası vardı, vaqonlar orada məskunlaşmışıq. Ondan sonra eyni yerdə binaya köçmüşük artıq. Soyuqlar düşmüşdü, vaqonda yaşamaq olmurdu. Sonra uşaqlarım məktəbə gedəndə Lökbatan qəsəbəsinə köçmüşük. Lökbatan qəsəbəsində uzun müddət qalmış evdə yaşayan ailə sonradan Fin qəsəbəsinə yerləşdirilib. Doğma yurdundan qaçqın düşdüyü gündən keçən müddət ərzində 27 ildə ilk dəfə olaraq məhz bugün Fəridə xanımın ailəsi öz şəxsi mənzilində rahat nəfəs ala bilib. Qobu Park 2 yaşayış məntəqəsindəki 4 otaqlı evində ailənin ilk qonağı isə Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva olub. Səhər saat 10-da bildim ki, mənə ev verirlər. Yəni, şok oldu mənə. Heç gözümə inanmırdım. O hissləri həqiqətən də sözlə ifadə edə bilmərəm. Çox sağ olsun prezidentimiz. Mən inanırdım, mən bilirdim, baxırdım ki, şəhid ailələrinə, ümumiyyətcə Qarabağ ailələrinə məcburi köçkünlərə diqqət və qayğı çox yüksəkdir. Amma bugün bariz nümunə mənə nəsib oldu, şükür Allaha. İki yataq otağı, iki hamam və sanitar qovşağı, uşaq otağı olan mənzil mebel və zəruri məişət texnikası ilə təchiz olunub. Mətbəxdə soyuducuya qədər, otaqlarda kondisionerə qədər zəruri avadanlığın hamısı ailəyə hədiyyə edilib. Fəridə xanımın böyük oğlu Fuad deyir ki, prezident və birinci xanım onlarla sanki ailə üzvü kimi söhbət edib, qayğıları ilə maraqlanıb. Bu bizim birinci evimiz idi, birinci qonağımız da cənab prezidentin xanımı oldu. Maraqlı idi onlarla həm söhbət olmaq. Mən həmişə televizorda baxanda prezident kimisə ailəsinə gedib fikirləşirdim ki, orada 2 gün öncədən kimsə deyirlər, bunu deyərsən buradan oturursan. Amma səhər saat 10-da mən yatmışdım, dedilər, biz belə bir şey olacaq. Yəni, gəldim, özüm şahid oldum, bütün sual işarələri silindi beyin. Bundan qabaq yaşadığımız evi siz görsəniz, onda bilərdiniz biz nə qədər sevinirlər. Əlbəttə ki. Allah hamıya qismət eləsin, kim bizdən kimi şəraitdə, bizdən pis şəraitdə yaşayır, Allah onlara da nəsib eləsin inşallah. Cənab prezidentə xanım da sağ olsun ki, belə şərait yaradıb. Fəridə xanımın qardaşı ötən il Qobu Park 1 yaşayış kompleksində ev alıb. Bugün bacısının və yaxınlarının sevincini də onlarla bölüşüb. Ali Baş Komandanın Qarabağla bağlı sülh yolu ilə olmasa da, müharibə, döyüş əmri verilsə, mən də bir Azərbaycan əskəri kimi yaşımdan, səhhətimdən asılı olmayaraq, mən də prezidentimizin ətrafında o əmrə tabiyəm. Mən arzu edirəm ki, bu torpaqlarımız azad olunsun, hansı yoluna olursa olsun. Orada 1 ildə, 5 ildə, 3 ildə nə yaşasaq öz torpaqlarımızda yaşayaq. Fəridə Cəbbərova inanır ki, ailəsinin növbəti şad günündə də sevincini prezident və birinci xanımla paylaşa biləcək. Çünki birinci xanım Mehriban Əliyeva ailənin kiçik oğlu Nicatın toyunda şəxsən iştirak edəcəyinə söz verib. İnşallah bu yaxınlarda da mən Nicata toy eləmək istəyirəm. Bir arzu eləyərdim ki, siz böyük bir xeyir dua verib Nicatın toyunda iştirak edəyəsiniz. Çox böyük arzu eləyərdim. Çünki biz artıq onu gerçəkləşdirmək istəyirik. İnşallah. Allah xoşbaxt eləsin. İnşallah. O bizim üçün daha da böyük bir arzu olar inşallah. Artıq bilirsiniz nə zaman olacaq. Tarixi var. Diyərsiniz Mehriban. Qobu Park 2 yaşayış kompleksinin açılışında iştirak edən Prezident İlham Əliyev bildirib ki, qaçqın və məcburi köçkün ailələrinin yaşayış şəraitinin yaxşılaşdırılması istiqamətində işlər davam etdiriləcək. Hər il Azərbaycanda ən azı 6000 köçkün ailəsi evlərlə təmin olunacaq. Qobu 1 yaşayış kompleksi keçən il istifadə verilmişdir və biz açılışda iştirak eləmişdik. Orada 1000-dən çox ailə artıq yaşayır, burada isə 1300 ailə. Qobu 3 yaşayış kompleksində də 1300 ailə yaşayacaq. Beləliklə 4000-ə yaxın ailə bu gözəl şəraitlə təmin olunub. Məktəblər, uşaq bağçaları, ticarət mərkəzi, tibb məntəqəsi,
yaşayış üçün bütün lazımlı şərait yaradılıb. Bu qəsəbəyə gözəl yollar da çəkilib. Ona görə nəqliyyat problemləri də olmayacaq. Və bu bir də onu göstərir ki, Azərbaycan dövləti ağır vəziyyətdə yaşayan vətəndaşların problemlərinin həllində çox böyük addımlar atır. Təməli ötən ilin sentyabrında qoyulan Qobu Park 2 kompleksində ümumilikdə 10 mərtəbəli 13 bina ilə yanaşı məktəb, uşaq bağçası, poliklinika, gimnastika, güləş və trenajor zalları, yaşa obyektləri yaradılıb. Ərazidə istirahət parkı, uşaq əyləncə meydançası, 3 idman meydançası inşa olunub. 780 şagirdin təhsili üçün nəzərdə tutulan məktəb və 220 yerlik uşaq bağçası zəruri avadanlıqla təchiz edilib. Qobu Park 2 yaşayış kompleksi məcburi köçkünlər üçün salınmış 106-cı qəsəbədir. Ötən il Lükvatanda istifadə verilən Qobu Park 1 yaşayış kompleksinin yanında inşa edilib. Qobu Park 3 yaşayış kompleksinin də tikinti işləri sürətlə davam etdirilir. Fərəsay bir qızı Rəşad Ağamalıyev, CBC.